Herkese salam. Bugün sizə Oriflame-in iş imkanları barəsində danışmaq istəyirəm. Yəqin ki, video uzun olmasın deyə bir neçə hissədən ibarət olacaq. Bu hissədə hansı plan üzrə çalışırıq və necə maaşa yüksələ bilərik? Bu suallara cavab vermək istəyirəm. Biz sadə bir plan üzrə işləyirik. Onu deyim ki, Oriflame-çilərin qrupları ayrı-ayrıdır. Yəni, hərə öz planı ilə işləyir. Bizim bütünlüklə qrupumuz bu planla işləyir. Mən öz qrupumu izah eləmək istəyirəm. Qrupumda 50-dən çox xanım var və bir çoxları işləyən xanımlardır. Elə xanımlarımız var ki, yalnız özləri üçün işləyirlər, yəni evə və özünə lazım olan məhsullar sifariş eləyirlər. Burada göstərim, yaxınlaşdırım videonu biraz. Rahat olsun. Bu mənim qrupumdur. Mən öz qrupuma qoşduğum, məsələn, rəfiqəm, qohumum və s. hamısını alt-alta qeydiyyatdan keçirdirəm. Bu mənim tapdığım xanımlardır və siyahı buradan uzanır. Məsələn, rəfiqəmin tapdığı işçi. Bu xanımın bir qolunu mən yaratmışam və davamı da gəlir. Xanım isə özü, məsələn, bir rəfiqəsini qoşur. Bu xanımın ikinci qolu olur. Yəni, bu xanımlardan fərqləndi, ikinci qolunu yaratdı. Sonra xanım bir qohumunu da tapdı. Və həmin formada yenə davam edir. Məsələn, bu xanımın rəfiqəsi də özünə birini qeydiyyatdan keçirdi öz qrupuna. Ola bilər ki, mən fikrimi tam izah eləyə bilməyim hansısa artıq kəlmə çıxar ağzımdan. Çünki mən neçənci dəfədir videonu çəkirəm və alındıra bilmirəm. Çox çətindir mən həqiqətən belə videolar çəkmək. Məhsul çəkmək videoya daha asan məhsul haqqında danışmaq, nəinki belə iş izah eləmək. İşi mən indi sadə bir tərəfdən izah eləyirəm, amma sonraki videolarımızda mənim qızıl direktorum və safir direktorlarım birlikdə də izah eləyəcək. Onlar işin daha açıq, aydın izah eləməyi bacarırlar. Belə. Xanımlar, yəni biz bu sistemlə işləyirik. Burada hamının qalxma imkanı var. Və elə xanım var ki, məsələn, bu xanım özünə qrup qura bilmir. Bir çox imkanlar, ailə problemləri və yaxud nəsə var. Xanım özünə qrup qura bilmirsə, onda biz ona da kömək eləyirik. Xanımlardan hansısa kömək eləyir və yaxud mən özüm kömək eləyirəm. Yəni, qırağda qalan bir işçi olmur. Hamı maaşa yüksəlir. Keçək maaşa necə götürməyə? Əslində, maaşı hər kəs götürə bilir. Birinci qeydiyyatdan keçdiyiniz kataloqda belə maaşı götürə bilirsiniz. Necə? Birinci keçdiyimiz kataloqda 150 bal vururuq. Mən balı sizə izah etmişdim. Əgər kim bilmirsə, yenidən təkrar eləyim. Kataloqa açırıq. Hansısa bir, məsələn, tuş balı yazılıb 10 baldır. Bu kataloqda əgər qeydiyyatdan keçmişsinizsə, 150 ballıq sifariş vurursunuzsa, onda 3%-li məsləhətçi olub birinci maaşınızı götürürsünüz. Birinci maaş 3-6 manat arasındadır. Bu birinci maaşınızdır. Amma qrup qurduqdan sonra bu ballar hamısı toplanır. Hər kəsin balı toplanır. Məsələn, xanım 100 bal vurur. Bu xanım 50 bal vurub özü üçün. Burada bu xanımın adında özü əgər bal
vurmayıbsa 150 balı var. Belə, sizə hansı suallar maraqlıdırsa videonun aşağısında yazırsınız və biz bu videoları bol-bol çəkirik, sizə izah edirik. Ümid varam, kömək oldu. Və videonun aşağısında yadımdan çıxmamış deyim. Öz WhatsApp nömrəmi qoyacam, yazacam. Kim istəsə işlə maraqlanmaq, yazsın, kömək edim. Bu qədər. Hələlik.